kimi. Salam, hoş gördük her birbirimizi. Ya bu ses böyle çıkıyor. Ben mikrofonla problemim olur hemşe, başım balacadı diyene. Onu oturttum. Olmuyor. Hoş gördüğüm. Maşallah içine koymadılar bana. Adınızı soruştular. Yaşınızı soruştular. Bana da kaldı Bücder. Hele gözlerdim. Oradan biri soruşsaydı hop banlayacaktım oradan ki neyin işte. Sen neydi öyle? Mesela hanımdan yaş soruşmazlar bu arada. Çünkü indi oturublar. Ayaksız olan da başka reaksiye verirler. Verdiği sual verirsin. Hanım neçe yaşınız var? Neçe verersen. Bu nedi? Yani neçe verersen sualını verir ama yani bu nedi? Ya maraqlıdı, niye elə eləyirsiniz? Özellikle böyle hanımlar eləyir, çok bak onu. Böyle. Böyle. Hanım. Ya biraz da avtobusdan zaten dağıtacağım. O size ait değil yani indi sizin. İndi dedim biraz. İndi dedim biraz söhbeti. Bürcü nedir? Görsənir. Hanım da oğlak olar. Ya nedir? Ay yaxşıdır. Beyin çönene kadar. Hoş gelmişsiniz bir daha. Ben burada birinci defa bayağı dediler, birinci defa olanlar var. Ben de birinci defayım. Mürsel Bey geldi dedi ki kaşmar. O ses tonuyla kaşmar. Dedim problem de halleder iyi. Elimizde de gel biraz özümden danışayım. Hello. Ben hoş değilim özümden danışmak. İnsan özünden danışmalıdır, özüyle mırtlaşmalıdır ki hiç kimseyle mırtlaşmasın. Yani... Ben bir müddetten sonra güzgüde özüme baktım ki, ben özümle mırtlaşayım. Sizin de benim yakışı vaziyetimi görürsünüz. Benim burnum var idi bir tane. Yani... Benden uzun idi, yani yekeydi. Beraber gezirdi biz oyna. Yani burnumdan sonra bir 50 kilo ağırlamışam da o derece. Kompleksim de yok idi, ne yalan diyeyim. Yani o kızlar var, sağ profilim, sol profilim olmayayım ben de. Yani ne de o bilmirəm, indi de ben hekimlerle de çektiği şeyleyen de sağ profilim, sol profilim. Ben de şey yoktu, indiki burnumla ihtiyacı da yoktu, böyle bakanda. Ama köyneğiyle de yok idi. Yani ben gördüğünüz gibi ben adım hayattı ama hamı dirine geçen adım var, öyle diyor. Öyle diyor. Yani ne oldu mene deyir. Ne oldu mene deyir. Yani onsuz da boyda odur. Hayat kısa. Hayat ne garibe sen. 5 günlük hayat. Ama en tesir eyleyeni üzüme değiller. Hemen böyle hayatın. O bana tokunur. Yani siz de eylirsiniz ise eylemeyin. Doğrudan değir. Evde de oturanda bilirim ki kimse söyledi. Yani kimse bu saat gileylenir. Ben o da öğrendim. Yani genel olarak dünyanı söyledi. Dünyada olanlar gitti de da. Yani hayat 2-3 tane de dünya çoktu. Onun şeyliğini arada geçsin. Ben tanıyorum ilkiden. Öyle de öyle. Ben eylemeyim. Buradan da kahiş edelim. Bir 20-30 nefer adam varsa bilsin de. Yani siz de böyle yayın bu düzelecek. Ben de o dövür de, ben de boydu o dövür. Yani bir insan bəxti olar. Bəxti olar. Yani ben anama sual verəndə ki, niyə də? Yani seçim eləyəndə siz de elə bir seçim eləmək lazımdır ki, əgər ikisiniz de balaca boysuzsa, fikirləşin ki, sizin uşağınız yazıqdır. Mənə hələ... Uşaqlıqda böyük paltar alırdılar, böyüyəndə giyinərsən. Mənə hələ də onu deyirəm. Bir gün mən də böyüyəndə hansısa olacaq mənə deyə düşünürəm. Yəni S, XS belə, bu indi oversize-dir, nədir bu? Bura qədər koftalar çıxıb ha. O belə XS-i belə mən olmur. 4 dəfə, 5 dəfə dərzi aparam. Məsələn, şalvar alıram, aparam ki, bunun yarısını kes.
Sonra geleceğim yığdırmağa zada bakacağım da yani sen kes nerede? Sonra gelirim 30 durarsan aynıma yani o da öyle, boy hiç ne o da öyle ben de yani yani bürç bele bürç bele. Xərçəng. Ya qəşəngdir, qəşəngdir. Qəşəngdir, cəmaat üçün qəşəngdir də. Başqalar üçün biz yaxşıyıq. Başqalar üçün əlayıq. Mən şirə düşməli idim. Söhbət haçana qutarar? Söhbət haçana qutarar? Bürc. Hə, rusça, hə, mən də rusça bilmirəm. Bir dənə kaşmar bilirəm, o da ki... O da Mürsel Bey. O da Mürsel Bey dedi. Ben de gittim tercüme ettirdim. Gördüm vəziyyət pisdir. Zəng vurdum ki gələm. Onu da bildim onu. Yani siz Azərbaycan dilində. Yok yok yok. Ancak bir söz başa düşmədim. Xərçəng. Xərçəng. Rock. Rock. Aa, yaxşı yok. İki söz bilirsin. Ha ikisi. Yok bir dənəsini de biləm. Onu demirəm burada. Bak. Mən dedilər ki, kanalda yayımlandı. Mən özüm 22 plusdan tezə çıxmışam, stand-up'ım olurdu mənim hər həftə. 22 plusdan tezə çıxmışam, ona görə mən çalışıram ki, diqqət edeyim müəyyən sözlərə. Çünki diqqət edeyim. Sizin bürcünüz neydi? Yaxşıdır. Bu niyə sancırsız cəmaatı bir dənə? Qətiyyən. Qətiyyən. Elə deyil. Sizdə nədir? O şiirlə bu şiirin arasında biraz fərq var. Yalan nə deyim? Siz nəsə xərçəngə çata-çatda belə yaxşı qutarmısınız. Son zamanda. Mən də şiir olacaqdım. Mən deyiblər ki, həkim deyib ki, avqustun 1-i. Anam sağ olsun, varinətasını qoyub üstümə. Mən də götürməmişəm də. Xərçəng momentində çüb qürurum özünə şey. Demişəm. Nə yoxdur? Nə qədədir? Var. Allah haqqı var. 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 Ya 50. Ya. Ya çıxanda görüşərik. Var, var. Ya mən hündür zat da giyinəmirəm. Belə gezə bilmirəm. Məndə olmur. Məndə de ancaq belə şey belə bildiyimiz. Ürəyimiz ağrıdı ha. Yetim, yazıqdım mən, hə? Çox, çox sağ olun. Hə özümdən danışdım, deyirəm ki, yəni mənim anam həmişə alladırdı. Ayağım ağrıyırdı, boy atırsan. Belim ağrıyır, boy atırsan. Nə, başım ağrıyır, boyun buna nə dəxli? Mələk edərdin, düzələrdin. Deyən, görək. Yox. Yox, yox, o üzdə səpki olanda qaçışdırdım. O başqadır. O başqadır. Bu boy başqadır. Bu deyirəm də o hara ağrıyırdı boy atırsan zat. Bir müddətdən sonra dedim hanı da, yəni atıramsa hara gedir də bu, yəni aşağı verirəm mən hara. Hə sonra bildim burunlandı, geç kestirdim onu. Yəni boy atırsan deyə bir gün də gördüm ki 26 yaşında kök əlində gəlir. Ya şey dedim bu şey gecdi də bunun üçün. Bu şey odur. Dedim ana bu şey odur, qətliyə. 22-23 yaşım var idi. Öz adamın anası, hələ özünkilər eləyir. Avtobusda cəmaatın arasında mən 30 durdu qucağına. 23 yaşım var. İndi burada bilirəm, imkanlar avtobusda bilməzsiniz siz. Amma avtobus deyilən bir şey var. Yəni minirik ona hamımız. Belə yapışırsan ey yüzüge belə. Ekskursiya. Hə, hə, hə. Onlar metronu vafşen bilməz. Avtobus yenə göz qabağındadır, maşınla keçəndə görürlər. Metro yerini al. Metro yerini aldı, heç xəbər də yoxdur. Vurursan kartı keçirsən zat. Bilirsiniz elə şeylər, bilmir heç. Deyil metro nədir məsələ? Minən var burada avtobusa, metroya. Yo, elə oturmuşsunuz ki, bir Bentley ilə gəlmişsiniz deyənə. Oturuş o da öyle, yəni avtobus oturuşudur. Və ayıbdır, o nə demək, hə? O nədir, o qədər düşmüşəm ki, BMW-dən minmişəm ki, avtobusa ki, görüm oyna necə. Ya, bax, avtobus doğrudan çətindir. Hələ mənim kimi boyun balacadırsa, arxadasansa, şey belə elə, konduktor belə elə, konduktor deyilən bir şey olur avtobusda. Bunu da buradan...
Konduktör bey, arkada yer var, arkada yer var. Yukarıdan bakırsan sen. Hara yer var? Hara yer var? Artık biz ben çıkayım geldim onda. Yine de indi yakışırdı. Avtobus... Ayda minmeyibler, yalandan dilemeymişim. Danışacağım da tema. Avtobusda o ki oturursan ha. Kim görürsen ki avtobus gelir çatmırsan da kaça kaça gelirsen. Ki çatım, o ki çatmırsan cehennemi yandırırsan o hiç. O ki orada mı bir daha hala oturur ha bile. Gede gede bakırsa bir şoföre demiş ki sakladı. Bu neydi? Gedi? Ha. Ha bu ne dedik? Gedim 10 dakika oldu. Ha, olanda deyin ha. Artık kalmak fikrim yok. Ha. O ki böyle bakırlar sana demir ha şoföre. Sen orada lehliyle. O ki bakır böyle hezle sana ya. O ne kaçır. Uh lezzetli. Adamı yandırır. Sonra sen oturursan kimse kaçır. Görürsen doğrudan ki o efekti verir. Bakırsan. Kaç kaç. Kaçan vaktindir. Deyirəm də o avtobus odur. Bildiniz mənim sayəmdə bildiniz ki avtobus deyilən bir nəqliyyat var da, yəni. Qırmızılar var, qırmızılar. Yaxşısınız? Ağladım. Ağladınız? O yaxşıdır da, o yaxşıdır. İndi yaxşıdır. İndi inkişaf eləmişik, manatlıqlar var. Bir level üstdəyik. Minirsiniz deyəsən. Belə elə meydan ki, məmkilər gəldi, oldu ya bu. Hindi mənkilərdən danışacaq. Həman atdıq deyilən bir şey var. Ha, Sədərək... O... Siz arada desən Fadno götürürsünüz, onu da belə dəyərləndirirsiniz. Ha, onda Sədərək 20 yan var, nəsə... Yəqin ora bıraxdığı taksilər sizindir. Elə də öyr, nəsə elə oxşatdım. Çoroğluda... Yəni, kim məşhur olmaq istəyir, o, bu alqışlara kim almaq istəyir, ora geçsin. Sən bir dən istəyirlər orada. Heç kimin sevgilisi, yoldaşı belə istəməyib onu. Yəni, istəyir amma, orada bir dənə bina qışqırıq var, bina! Bax, avtomatik mən bu zonaya gedirdim, avtomatik bir dəfə dedim ki, gedin, baxın, görüm, burada nə var ki, bu qədər ürəkdən, bina! Oğlan tanıyıram ki, kızın elini bırakıp ki, bir tane gedin bakım da. Görey ne olar da yani. Deyirəm de, yani avtobuzda, taksidi, avtobuzda sonra böyle şey, gagaşlar var. Durdu hanıma yer verdi, şu. Şu, yani ki, hele bir iki şey alıp da bunu. Yani mənliysen de böyle. Kız da Ford. Yani ki hiç kime yer vermedi, bana verdi zaten. Oradan da hala gelir, oğlan vermedi. Onu kız gördü. Buyurun, buyurun. Abi bayağı hala da minmişti de, 80 yaşında. No, haradaydı onda bu? Haradaydı da, Diana bilmezsin ha, halan bak şimdi. Halalar da var. O yanında otururlar, mesajı bakırlar böyle. Ben başıma bir defa hadise gelip, hiç bunu hiç yerde danışmamışım. Nece danışmamışım? Ben başıma bir defa avtobusda hadise gelip. Yok, pullu da ayıbı olar. 10 dakika oldu ya. Demek oturmuşum avtobusda, kasıp vaxtam idi. Ne yalan deyim, indi de otururam. Burada kepka ile zadla da, öyle böyle bağlı şekilde. Ha, oturmuşum, çok pis yağış yağır. Yani ki, şişeden görsəmir de hiç yer. Biz de keçirik Nermanov'da saatin yanına. Bir tane de xala, ben de danıştık kulağımda, makineye kulak asasa gedirim. Bir tane xala danışır, məcbur çıxardım, hə xala. Hə, yaxşı, takıram tezden daha. Axır mənə belə dürtdü ki, bir dəm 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 çıxartdım naşıq ki, deyir ki, bax. Deyirəm ki, bax, bura bax. Deyirəm, mən baxdım, keçdik, saatin yanından keçmişdi. Deyir, orada saati gördüm, mən də göz ucu baxdım da. Dedim ki, hə, gördüm, beyin neçə idi? Ayda, elə ki, yaxşı ki, buradan tez yüngül var, telefon çıxartdım, baxdım. Dedim ya, xala doğrayardı da məni ki. Yəni, avtobus maceraları, arada minin bir. Büjdər avtobusu gözləyən, şir avtobusa minmir ümumiyyətlə. Yəni şir odur. Hə, siz şirsiniz. İndi zəif o xərçəngi yanına düşmüşsünüz də yəqin. Konkret şirsiniz. Ay neçəsidir? Bu danışıqınızdan bildiyim şir, konkret şirə mənim beynimi
Şirem şişir diye avtobusa minen de. Ama avtobusa da minme şey var da oturursuz böyle yani şoförün yanında. Ya sür. Birinci mert şu sonra bu lafa. Ha ele avtobusa minebilirsiniz siz ancak. Değilim de mesela oğlak ele avtobus gözlüyor. Kendi bir Bentley gözlüyor de yani bildiğin. Ya budu da. Yani bildiğin 30 kapıyı vereceksen bizim kimi geçeceksin de yani. Bir tane yetim herçengiler için de avtobus. Ekrem minirsiniz avtobusa. Buradayız, biz buradayız. Yemeği elemeyin, valla bak yemeği eliyorsunuz yani bu problem onda yaranır. Başlar karışır yemeğe zada. Yani ben bakmışam da videoda. Böyle... Eti böyle yiyen gagaş var idi bir de oturmuştu. Bir kimse danıştı, gülmeli yerinde geçti boğazına da. Elemeyin. Elemeyin. Siz avtobusa minirsiniz, imkan bence var. Ha. Burada da açık yine oturmuşsa imkan... özüdür. Daha çok məsləhətçisi odur. O sizə də o... Ayaqla gəzirəm. Qısa yollar çalışırmayaq. Yox, mən ücret o dərəcəyə bəzən çatırım ki, uzunluğa da ayaqla gəzirəm. Çünki mənə avtobus olmaz. Taksiyə də olmur bəzən. Yəni, burdan Nərmanovdan bu zonaya ayaqla getdiyim günlər olur bəzən. Deyirəm ki, şey, mən diyet... Mənə şəhər-şəhərdə keşləyə gedən ayaqla getdiyim günlər. Olub amma indi yoxdur. İndi də olur, niyə olmur? Yəni, vəziyyət belə də. Belə də. Belə, öz və... İş... Terazi var burada. Terazi. Terazi avtobusa mine... Neyin ki avtobusu? O hiçbir nəqliyyata. Minim. Yox, minmiyim. Bundan sonrakine minerem. Yox, belki buna minim. Yani... Doğru da elədi. Yani burada gelip gelmemeyi de kararsızdır. Stand-up baku açılandan bu fikirləşir. Gəlim, gəlməyim, elə indi gəlim. Siz nə bürcüsünüz? Ha, siz... Sizi demirdim ama siz olsun. Oxatansız, bir ara qatma istəmədən də olur da, bir... Bak, olur. Bir pozitivliyi var. Bax, dünya işini görərsiniz. Bütün evin yükünü götürərsiniz bizə. Amma olmur da, bir ara qatmadan, bir mikserlik olmadan olmur da, yəni... O qızlara aiddir məncə. Qız, xanımdır da, deysən. Qız deyil. Hə, qız bürcdəni. Hə, qız, yox, qız bürcdəri, indi deyəcəm. Oğlan, kız bürcləri, mən adım rakdı olan özü rakdı da, yani bildiğin, bildiğin rakdılardı. Ay Allah, bu ne tem, mən bir dənə padrugam var, bizə ayaqqabımızı soyundururdu, ayağımızı salfetka ilə silirdi. Ya, bu ne titizliydi, yani bildiğin, kimdi burada kız? Kız, sizsiz kız. Kimsə dedi, mənim yoldaşım xanımı göstərdilər. Sizin yoldaşınız. Siz, kimsiz siz? Burada da yoldaşımız. Onu da gələn səfər gələndə gətirin deyəcəm. Özünə demək istəyirəm ona görə. Hə. Siz qız bürcüsüz, eləsiz hə? Titizdiyiz ad. Niyə də yəni? İndi istəkana 100% belə baxmısınız. Çay içməyəsən. Ona görə bir dənə çay içmisiniz də başqa heç nə. Hə, onlar barda yemək də yemirlər. Pisdir. O pisdir. Yəni evdə də eləyirsiniz də həmin şey. Bu tük orada da düşə bilər də. Yəni bir div... Yani hindi deyirəm də, siz ne istediniz bayağı özür istedim, buğa, buğa. Buğa belə biraz, yani yemeği özüdür də, 5 dəfə onu kuklan, mətbəxtdə onu 5 dəfə tapmaq olar. Yani haçan baxsan orada, bayağı gündəmi kökəlməyi meyli olsun. Oğla, o nədir, bu hansı bürcdür? Hə, bu balıq imi. Mən başqa şey başa düşdüm. Dedim, bu nədir? Balıq siz balıqsız. Balığın növü var. Balıq kütün var, kifal var, kilkə var. Akula var. Siz, baxın siz, kim idi balıq? Bu nədir? O, onu göstərir bu. Bir dəqiqə, beynimi yandırmayayım da, getməliyəm. İkisiniz də tanışsınız. Yəni burada, əgər yandıracaqsa kamera sizi çəkməsin. Mən... Hə, siz balıqsınız, siz akulasınız. O bayaq oradan keçəndə mən sizi müşahidə eləmişəm. Siz də balıqsınız. Balıqsınız, siz hələ belə, yüngülvari. Kilkənin biraz üstü. Kifaldan zaddan. Yəni o deyil, balıqdır amma ki, bax da. Deyirsən, başda sizsizsə, şotu siz verəcəksiniz.
Yani şotu da veren de eli adamlığa götürün ki adama lezzet edersin de. Ben mesela mem şot vermeyin aram yoktu. Ya bildiğiniz bururam da. Hemşe elimi atıram acım ama çıkartmıram. Hemşe deyirəm adama. A ne kadar mən de? A bu böyle gelir. Onda terazili terazi olurum ben. Ne kadar mən de? Ha onda de. Siz ne bürcüsünüz? Ya bak bu üye Rusça danışır. Vadeley ne de? Balıqdan qabaq dolça. Dolça. Neyse de dolça da özüne göre bir bürcdür. Çok da... Çok danışmasak da. Ya sözümün canı odur ki yekunlaştıraq. Kimi deyim? Əkizləri demeyeyim məncə. O efir etikalarına. Əkizlər haqqında. Hə? Kaşmar onda. Sağ olun, gələn görüşlərimdə.